Kuruşum, kuruş. Niye forma giyemiyorsun sen baba? Forma giyemiyorsun ha? Hani yavaş çavur, yavaş çavur. Hadi eline başını yavaş çavur. Bayrak, Azerbaycan bayrağı. Azerbaycan bayrağı. Yavaş çabuk, böyle başına yavaş çabuk. Yavaş çabuk. En uzağa bayrak, Azerbaycan bayrağı. Başlatın. Emri de çek, emri de çek. Ordumuza, halkımıza, Ali Başkan da komandanımıza hamısı var olsun, sağ olsun. Prezidentimiz, oğlumdaki ben özbek borcunu yerine getirdi. Vətən üçün, xalq üçün. Döyüşdü. Yani var olsun, sağ olsun. Başımız ucu elədi. Ali Başkomandanımız da sağ olsun. Onun o polat yumruğunu xalqımızı birləşdirdi. Xalqımız torpaqlarımızı azad elədi. Ordumuz torpağımızı azad elədi. Mən şəhid anaları qarşısında var. Baş şəhid. Mən yaralılarımıza Allah Teala'nın şəfa diləyirəm. Hamısı sağ olsun. Mənim evladım kimi ailəsinin uşağının içinə qayıtsınlar. Var olsun. Əskərlərimiz sağ olsun. Vətənimiz sağ olsun. Onlar ürəklə döyüşdülər. Ali Başkomandanımızın bir yumruğuna 72 kənd alındı. 2 qəsəbə azad olundu. 8 strateji məhsə yüksəkliyi azad olundu. Var olsun prezidentimizə, sağ olsun Ali Başkomandanımız. Sərkərdə varsa vətən qalib gələcək həmişə, ordumuz qalib gələcək. O da bizim sərkərdəmizdir, bizim ordumuzun, dövlətimizin başçısıdır. Var olsun prezidentimiz, Ali Başkomandanımız. Gün o gün olsun ki, biz o yerlərdə, o torpaqlarda, Ağdamımızda, Şuşamızda, Laçınımızda, bayraqlarımızda alqalansın. Mən fəxr edirəm övladımla. O öz üstünə düşən borcu yerinə yetirdi.
ürəyincə döyüşdü. Mən ona təkid edirdim ki, ordudan çıxmaq, amma o deyirdi ki, torpaqlarımızı biz alacağıq. Aprel hadisəsində də yaralandı, amma o dönmədi sözündən. Öz sözünün üstündə durdu, torpaqlarında da döyüşdü, torpaq uğrunda, vətən uğrunda. Mən bir daha şəhid anaları qarşısında baş əydim. Onlara Allahdan rəhmət diləyirəm. Allah rəhmət eləsin. Var olsun Ali Baş Komandanımız, var olsun qəhrəman, müdrik, çevik oğlanlarımız, Azərbaycan ordusu, bütün şəhidlərimizə Allahdan rəhmət diləyib, yaralılarımıza şəfa diləyirik. Qarabağ Azərbaycandır. Azərbaycan bizimdir. Qardaş, sən nə deyirsən? Fəxr eləyirəm, belə övladım var. Allah rəhmət eləsin şəhidlərimizə, yerlər cənnət olsun. Qalanlara da can sağlığı. Şəhidlərimizə rəhmət edin. Şəhidlərimiz, şəhidlərimiz, haqqınızı bizə halal edin. Şəhidlər, bizə halallıq verin, şəhidlər. Siz şəhid oldunuz, bizim namusumuzu təmizlədiniz. Bizə halallıq verin. Bu sözləri hər gün işlədəyik. Onda Allah bəlkə cənnət yolunu bizə açar. Bəlkə cənnət yolunu bizə açar ki, biz hər gün bir dəfə deyirik ki, şəhid bizə halallıqdır.